علي فصاحة علي بلاغة علي كرامة مولا علي شجاعة علي شهامة علي رشادة مولا. İmdad Komitəsinin işçiləri və yeni gəlinlərlə görüşdə çıxışdan 14 noyabr 1994-cü il İslam Cümhuriyyəti qəzeti. Lazımsız işlərin və dəbdəbəçiliyin izdivacdan çıxarılması. Ata və analar izdivaca lazım olmayan işlərdə çətinlik yaratmasınlar. Gənclər çətinlik yaratmırlar. Qoyun İslam nigahı baş versin. Qoyun İslam cəmiyyətində yaşayan müsəlman qız və gənc qadının izdivacı Fatimə-i Zəhranın izdivacı kimi olsun. Mənəvi və ilahi eşqin birləşməsi ilə mömin və müsəlman qadın və kişi arasındakı bənzərsiz şövqlə iki ilahi və şərafətli tərəf arasında sözün həq mənasında həmkarlıq və yoldaşlıqla bir izdivac baş versin. Amma bütün təşrifatdan puç, mənasız və zahiri bərbəzəklərdən uzaq halda. Tehran, Təbriz və İsfahan şəhərlərinin qadınları ilə görüşdə çıxışdan. 16 yanvar 1990-cı il. İzdivacda sadəlik. Dəbdəbəçilik cəmiyyət üçün zərərli və pisdir. Dəbdəbəçiliyə qarşı çıxan şəxslər onun ləzzətlərindən xəbərsiz deyillər. Xeyr, bu cəmiyyət üçün zərərlidir. Zərərli bir dərman yaxud qida məhsulu kimi. Artıq dəbdəbəçiliklə cəmiyyət ziyan görür. Əlbəttə, normal və məntiqli həddində eybi yoxdur. Amma həmişə rəqabət və müsabiqə məsələsi qarşıya çıxdıqda ümumiyyətlə öz həddini aşır və başqa yerlərə çıxır. Bu cəmiyyət üçün zərərlidir. İndi biz bu zərərli işi izdivac məsələsinə daxil etsək və ondan istifadə eləmək istəsək, bu daha həddən artıq səhv və çox pis iş olacaq. Bu səssədalı qonaqlıqlar, otel tutmaq, artıq xərclər tağut adamlarının işi idi. Bu yaxınlarda qəzetdə də bir nümunəsini yazmışdılar. Çox yaxşı eləyib yazdılar. Qoy cəmaat bilsin ki, bu işlər çirkindir. Bizlər həmişə öz evimizdə bir yaxud iki otaqda toy və əqd mərasimləri keçirdirik. Əgər bu olmasaydı, qonşudan borc alardıq. Bir qədər şirniyyat və meyvə düzülürdü. Deyirdik, gülürdük, zarafat eləyirdik, çox şən vaxt keçirirdik. Əlbəttə, kübar çevrə və Allahın lütfi ilə məhv olan adamlar belə keçirmirlər. Onlar bununla qane olmurlar. Otellərdə dəbdəbəli qonaqlıqlar təşkil edirlər. İzdivacda maniyələrin aradan qaldırılması. Qadının düşüncə və duyğu meydanının yüksəlməsi və böyüməsi üçün ən əhəmiyyətli addımlardan olan izdivacı və ailə qurmaq məsələsini problemlərlə qarşı-qarşıya qoymayın. Ağır mehirlər, qızlarının həyat yoldaşına qarşı çətin şərtlər nikahın böyük maniyələrindəndir. Eləcə də oğlanların və kişilərin qız seçimindəki çətinlikləri böyük maniyələrdəndir. Gənc oğlanlara nəsihət eləyirəm ki, evlənsinlər. Nəsihət eləyirəm ki, nikahda qızların təqvasını və iffətini nəzərə alsınlar. Gözəlliyini yox. Gözəllikdən məhrum olan çox qızlar var ki, ən yüksək insani xüsusiyyətlərə malikdirlər. Onları istəyin və onların qədrini bilin.